14 sentyabr cümə axşamı saatlar 10 tamamı göstərir. Salam Bakı efirdədir. Sabahınız xeyir, gününüz uğurlu olsun. Mən İslam Qədirli. Dünya və ölkə gündəmini birlikdə müzakirə edəcəyik. Bizi YouTube kanalımızdan da izləyə bilərsiniz. Hazırda canlı yayımdayıq və canlı yayımın şərh hissəsi ixtiyarınızdadır. Fikirlərinizi yaza bilərsiniz. Hadisələr yeniləndikcə ən yeni, ən son xəbərləri bizdən eşidəcəyik. Ona görə də gözünüz və diqqətiniz bizdə olsun. Öncə ölkənin siyasi gündəmindən başlayırıq. Davamında dünya gündəmindən danışacağıq. Ardınca isə yenidən qayıdıb ölkəmizin İctimai sosial həyatından müəyyən xəbərləri müzakirə edəcəyik birlikdə. Əziz tamaşaçılar, sentyabrın 13-ü saat 21:35-dən sentyabrın 14-ü saat 00:45-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yuxarı Zağalı və Tovuzqala rayonunun Mosəskex yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərindən ordumuzun Kəlbəcər rayonunun Molla Bayramlı və Tovuz rayonunun Ağdam yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərini atıcı silahlardan fasilələrlə atəşə tutub, bu barədə Azərbaycan Müdafiə Nazirliyindən bildirilib. Bundan başqa, sentyabrın 14-ü saat 00:05 radələrində Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən Azərbaycan ordusunun Kəlbəcər rayonu istiqamətində yerləşən mövqeyləri də atəşə tutulub. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətlərdə cavab tədbirləri görülüb. Sentyabrın 12-sində keçirilən mətbuat konfransının sual-cavab sessiyasında Fransanın Avropa və Xarici İşlər Nazirliyinin mətbuat katibi Anclair Legendre'ın səsləndirdiyi bölgədə sülh və sabitliyin xidmət etməyən, mövcud vəziyyətə dair yanlış təəssürat formalaşdıran və birtərəfli qaydada Ermənistanı müdafiə edən fikirlər qəbul edilməzdir. Bu barədə Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə bildirib, qeyd olunub ki, Azərbaycan öz suveren ərazilərində təlim məqsədi ilə, habelə, sərhədlərinin təhlükəsizliyini təmin etmək üçün qüvvələrini istənilən istiqamətə yönətmək hüququ var və bu addımlara müdaxilə qəbul edilməzdir. İzləyək. Eyni zamanda bu addımlar heç bir halda ölkəmizin mövcud sülh gündəliyinə sadiqliyini şübhə altına ala bilməz. Azərbaycanın sülh prosesinə sadiqliyi möhkəmdir və bu mövqe 2020-ci ilin noyabr ayından etibarən tərəfimizdən atılan ardıcıl addımlarla sübut edilib. Suverenliyimizi və ərazi bütövlüyümüzü qorumaq əzmimiz eyni dərəcədə möhkəm və qətiyyətlidir. Xatırlatmaq istərdik ki, əslində bölgədə əsas təhdid mənbəyi Azərbaycan ərazilərindən hələ də çıxarılmayan və Ermənistan tərəfindən birbaşa dəstəklənən erməni silahlı qüvvələrinin mövcudluğudur. Ayxan Hacızadə bildirdi ki, Fransa tərəfinin bölgədə güya blokada və humanitar böhrana dairə əsassız iddialarına gəldikdə isə, sözü gedən fikirləri Ermənistanın ayrı-ayrı dövlətlər və beynəlxalq təşkilatlardan sui istifadə etməklə Azərbaycana qarşı bütün dünyada apardığı qarayaxma kampaniyasının tərkib hissəsidir. Ermənistanın vəziyyəti beynəlxalq birliyə dırnaq içində humanitar xarakterli məsələ kimi təqdim etməyə çalışması əslində ölkəmizin suverenliyinə və ərazi bütövlüyünə qarşı yönəlmiş bir siyasi manipulyasiya olması heç bir şübhə doğurmamalıdır. İzləyək. Azərbaycan özünün Qarabağ bölgəsinə, yüklərin beynəlxalq qızıl xaç komitəsi vasitəsilə və Azərbaycanın qanunvericilik tələblərinə riayət etməklə daşınması üçün Laçın-Xankəndi və Ağdam-Xankəndi yollarından və digər mümkün yollardan istifadənin mümkün olduğunu bəyan edib. Bu istiqamətdə 15 iyul tarixində Brüssel görüşündən sonra, eləcə də avqust ayının əvvəlində əldə edilmiş razılıqlara və bu prosesin ABŞ və Avropa İttifaqı tərəfindən dəstəklənməsinə baxmayaraq, Ermənistan tərəfinin və onun yaratdığı qondarma rejimin bu razılıqları kobud şəkildə pozduğu Fransa tərəfinə yaxşı məlumdur. Bəli, rəsmi Bakı Fransadan Azərbaycanın beynəlxalq hüquqla qorunan suverenliyi və ərazi bütövlüyünə qarşı yönələn, regionda kövrəyi normallaşma prosesini təhlükə altına alan bu kimi əsassız bəyanatlara son qoymasını tələb eləyir deyə də Xarici İşlər Nazirliyinin rəsmisi əlavə edib. Biz isə buraxılışımıza növbəti bir xəbərlə davam edirik. Belə bir stat var. Ermənistan daha öz təhlükəsizliyi üçün Moskvaya arxalana bilməz. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan Birləşmiş Ştatların Politiko nəşrinə müsahibəsində deyib. O bildirib ki, bunun əsas səbəbi Ukraynadakı müharibədir. Bu savaş Rusiyanın imkanlarına təsir göstərdi. Paşinyan etiraf edib ki, həm Azərbaycan, həm də Türkiyə Rusiya üçün strateji əhəmiyyət daşıyan ölkələrdir. Ona görə də Kreml bu dövlətləri özündən uzaqlaşdırmamağa çalışır. Biz isə müstəqil suveren olmaq istəyirik. Ermənistanın hökumət başçısı həmçinin Azərbaycanın Qarabağ iqtisadi rayonunda müvəqqəti yerləşdirilən Rusiya sülhməramlılarını öhdəliklərini yerinə yetirməməkdə ittiham edib. Onlar öz missiyalarını icra edə bilmirlər.
Hərçənd onlar Qarabağda olmasaydı, vəziyyətin necə inkişaf edəcəyini deyə bilmirəm. Başnazirin sözlərinə görə hazırda artan gərginlik fonunda eskalasiya ehtimalını istisna etmək mümkün deyil. Ermənistan buna hazırdır. Bundan belə, əgər biz davamlı, əbədi dövlətçiliyə sahib olmaq istəyiriksə, ilk növbədə qonşularımızla münasibətlərimizi nizama salmaq üçün daha ciddi addımlar atmalı və çox ciddi səylər göstərməliyik, deyə də Paşinyan əlavə edib. Ermənistandan daha bir xəbəri nəzərinizə çatdıracağım. Deməli, Qarabağdakı separatçı rejimin keçmiş lideri Arayik Artunyan 44 günlük müharibənin nəticələri ilə bağlı istintak komissiyasında dindiriləcək. Bu barədə Ermənistan parlamentinin müdafiə və təhlükəsizlik məsələləri üzrə daimi komissiyasının sədri mavini Armen Xaçatryan bildirib. Qeyd olunub ki, Artunyanın sentyabrın sonuna qədər dindirilməsi planlaşdırılır. Keçmiş separatçının istintakın suallarını cavablandırmaq üçün Qarabağdan İrəvana hansı şəkildə gedəcəyi sual altındadır. İndi, təbii ki, bütün bu Ermənistandakı Rusiya əleyhinə, Rusiya qarşı yaxud fərqi yoxdur. Rusiya üçün səsləndirilən fikirlər Rusiya tərəfindən də müəyyən reaksiyalardan qarşılanır. Rusiyadan Qarabağa gətirilən, xüsusən də humanitar yükün tərkibi barədə sosial şəbəkələrdə yayılan müxtəlif zarafat xarakterli şəkillər və paylaşımlar isə Rusiya tərəfində çox ciddi reaksiya doğurdu əziz tamaşaçılar. Deməli, Zaxarova deyir ki, Rusiyadan Qarabağa gətirilən humanitar yükün tərkibi Qarabağın erməni nümayəndələri ilə razılaşdırılmışdır. Bunu bir daha xatırladım, Rusiyanın Xarici İşlər Nazirliyinin rəsmisi Maria Zaxarova deyib, Zaxarova humanitar yükün tərkibi ilə bağlı erməni kanallarında yayılan məlumatları qəbul edilməz və utanc verici adlandırır. Səmimi və son dərəcə vaxtında edilən bir jestə bu şəkildə reaksiya verənlər utanmalıdırlar, deyə Zaxarova bildirib. Qeyd edeyim ki, erməni Telegram kanallarında Rusiya Qırmızı Xaç Cəmiyyətinin Xankəndiyə göndərdiyi humanitar yükün tərkibində yalnız ədyalların olması ilə bağlı məlumat yayılmışdı. Hətta ermənilər bunu çox zarafat obyektinə çevirmişdilər ki, biz burada yemək gözləyirik, bizə ədyal göndəriblər kimi. Zaxarova isə deyir ki, biz bunu onlarla razılaşdırmışdıq. Yeri gəlmişkən Zaxarovan da elə dediyi kimi, Rusiyanın Xarici İşlər Nazirliyinin sözçüsü Ermənistanda Wagnerçilərin olması məsələsinə də münasibət bildirib. Belə ki, Ermənistan mətbuatında dərc olunan xəbərlərə görə rəsmi Kremlin gizli planları var və Putin bu gücdən Paşinyana qarşı istifadə edə bilər. Zaxarova yayılan bu məlumatlarda nədən söhbət getdiyini və ümumiyyətlə bu məlumatların nə dərəcədə ciddi olduğuna da dair münasibət bildirib. İzləyək. Natalia Petrova, News.ru. Мария Владимировна, Ermənistandakı yeni anti-Rusiya əhval ruhiyyəsini necə şərh edə bilərsiniz? Dövlət yönümlü erməni Telegram kanalları informasiya yayıblar ki, güya Ermənistanda 3000 Wagner döyüşçüsü var və onlar yerli qüvvələrlə birlikdə baş nazir Nikol Paşinyana qarşı çevriliş həyata keçirib onu hakimiyyətdən uzaqlaşdıracaqlar. Премьера Никола Пашиняна. Есть фотография, а может быть видео. На основе чего сделаны такие заявления? Belə bir foto var, bəlkə video, belə bəyanatlar nəyə əsasən səsləndirilir? Niyə 3000, niyə 3 kvadrilyon deyil, yaxud niyə yarım adam deyil? Bunlar hardandır, faktlar hanı? Hanı heç onların yer barədə məlumatlar? Əgər söhbət bu sayədə insanlardan gedirsə, hardadılar? Bu, milyardlıq əhalisi olan ölkə deyil axı. Ora belə miqyasda əhalisi olan ölkə deyil. Yəqin ki, bu insanları görərdilər. Necə deyərlər, aşkar edərdilər. Biz nə haqda danışırıq? Bunların hamısı növbəti mifologiyadır. Mən buna Federasiya Şurasının beynəlxalq əlaqə üzrə komitə rəhbəri Grigori Karasinin çox gözəl deyilmiş sözləri ilə cavab verərdim. Bu, əsl cəfəngiyyatdır. Yenə də bütün bunlarla razılaşaraq bildirməliyəm ki, Grigori Borisoviç deyib ki, əslində rəqəmlər, faktlar ya nəsə olmalıdır. Ən əsası isə, bağışlayın, 3000 nəfər 3 adam demək deyil axı. Bu, itib bata bilən kiçik insan qrupu deyil. Buna görə, Grigori Borisoviçin dediyinə heç nə əlavə etmək istəmirəm. Bildirirəm ki, onunla tam razıyam. Xanımlar və cənablar, davam edirik elə bu Rusiya və Ermənistan münasibətləri səpkisindən olan xəbərlərlə. İndi son günlər Moskva və İrəvan arasında yaşanan soyuq münasibət fonunda Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarovanın səsləndirdiyi və az öncə dinlədiyimiz fikirlər də bir mənalı qarşılanmır.
Rusiyanın Ermənistana qarşı ədavətli münasibətinin olmadığını xatırladan Nazirlik sözçüsünün İrəvanın verdiyi bəyanatlarda və səsləndirdiyi fikirlərdə daha diqqətli olmasını, eləcə də Ermənistanda qəbul edilən yanlış qərarların onlar üçün təhlükəli ola biləcəyini deməsi siyasi analitiklər tərəfindən ciddi xəbərdarlıq kimi dəyərləndirilir. Bəs tərəflər arasında artan gərginlik və soyuq münasibətin sonu nə ilə nəticələnə bilər? Şərhimiz var. Мнение, что Армения является союзником или партнером России, ошибочно. Ermənistanın Rusiyanın müttəfiqi olması barədə formalaşan fikirlər yanlışdır. Rusiya Ermənistana qarşı istənilən zaman həm siyasi, həm daxili, həm də hərbi nüansları silah kimi istifadə edə bilər. Rəsmi İrəvan Rusiya əleyhinə addım atacağı təqdirdə sözün əsl mənasında çörəksiz qalacaq. Mariya Zaxarovanın sonuncu çıxışının məğzi də məhz bu idi. Ermənistanın mövcud durumdan bir çıxış yolu var. Bu yol Azərbaycanla mübahisəli olan mövzuların həllindən keçir. Ermənistan ərazisində Rusiyanın hökm sürən hegemonluğu başa çatmayınca tərəflər arasında gərginlik daim mövcud olacaq. Əksər rusiyalı politologlar, o cümlədən elə mənim özüm belə qənaətə gəlmişik ki, Nikol Paşinyan Qarabağdan imtina eləmək istəyir. Bu münaqişə həm erməni xalqını, həm də ölkənin siyasi elitasını çox yorub. Qarabağa dair iddialarda haqsız olduqlarını özləri də anlayırlar. Amma satqın və xalq düşməni görünməkdən qorxduqları üçün bunu Rusiyanın əli ilə həyata keçirmək istəyirlər və bu istək tərəflər arasında münasibətlərin pisləşməsinə gətirib çıxara bilər. Belə olan halda Ermənistan qərbə meyil eləyərək Azərbaycanla müharibəyə qərar vermiş olsa, bu onların növbəti məğlubiyyəti olacaq. Ermənistanın təhlükəsizliyinin qarantı Rusiya və kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı idi. Qərbin təkidi ilə Ermənistan KTMT-dən imtina eləsə, o zaman heç bir ölkə Ermənistana kömək əlini uzatmayacaq. Əziz tamaşaçılar, bir zamanlar Rusiya bizim böyük qardaşımızdır deyən Ermənistan hakimiyyətinin indi qərbə doğru meyil etməsini İrəvanın Moskvaya xəyanəti kimi qəbul edənlər var. Proseslərin necə cəryan edəcəyini isə yalnız və yalnız zaman göstərəcək. İndi Azərbaycanın isə sülh istiqamətində atdığı bütün səylər göz qabağındadır. Lakin bu səylərə baxmayaraq ermənilər öz xislətlərini gizlədə bilmirlər. Uzun illər torpaqlarımızı işğal altında saxlayan bədnam qonşumuz hətta Bakının sülh çağırışlarına da məhəl qoymayaraq düşmənçilik mövqeyini hələ də sərgiləyir. Daim ölkə sərhədlərində, eləcə də Rusiya sülh məramlıları kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan torpaqlarında təxribatlar törətməklə gündəmdə olan ermənilər bu azmış kimi özlərinin qeyri-insani hərəkətlərini davam etdirmək üçün az yaşlılardan istifadə edirlər. Sosial şəbəkələrin erməni seqmentində əlində hərbi məqsədlərlə istifadə olunan silahla çəkilmiş az yaşlının görüntüləri yayılıb. Qeyd olunur ki, görüntülər Xankəndidə qeydə alınıb. Bu fakt həm də onların nə qədər mənfur xislətə malik olduqlarını bir daha nümayiş etdirir. Qeyd edeyim ki, bənzər hadisənin bundan əvvəl də tirajlandığının dəfələrlə şahidi olmuşuq, dəfələrlə uşaqların bax bu cür nifrətlə yetişdirildiyinin, nifrət psixologiyası ilə təlqin olunduğunun və düşmənçilik belə desək, əqidəsi ilə yetişdirildiyinin də şahidi olmuşuq, əziz tamaşaçılar. İndi Ermənistanın Azərbaycanla sərhəddə yerləşən Vedibasar rayonunun Arazdəyən bölgəsində tikilməkdə olan metallurgiya zavodu köçürülür. Bu barədə Avropa İttifaqının Ermənistandakı müşahidə missiyası X sosial şəbəkə hesabında bildirib. Qeyd olunub ki, Avropa İttifaqı missiyası avadanlıqlarının başqa yerə təhlükəsi köçürülməsinə tövbə verir. Xatırladım ki, Azərbaycan tərəfi metallurgiya istehsalının əhaliyə və ətraf mühitə zərər yetirəcəyi təhlükəli missiyalara səbəb ola biləcəyini dəfələrlə bəyan etmişdi. Ondan sonra sözü gedən o metallurgiya zavodunun tikintisi bir müddətlik dayandırılmışdı. Xatırladırsınız, ətraflı danışmışdıq bu barədə. Davamında isə indi həmin o zavodun köçürülməsi məsələsi gündəmdədir. Biz isə buraxılışımıza davam edirik. Əziz tamaşaçılar, təbii ki, bu istiqamətdə olan siyasi xəbərlərimiz aktiv şəkildə davam etməkdədir. Bir qədər sonra isə dünya gündəmindən xəbərimiz olacaq. Əziz tamaşaçılar, sentyabrın 13-ü dünəndən söhbət gedir. Çətin relyefli dağlıq ərazidə hərbi nəqliyyat vasitəsinin qəzaya uğraması nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçuları Talih Salihoğlu, Əliyev, Elgün Elşadoğlu, Həsənov və Nihat
Kamrəddin oğlu Namazov həlak olublar. Avtoqəzada həlak olan hərbçi Talih Salih oğlu Əliyevin nəşi doğulduğu Zərdab rayonunun Güdəqqobu kəndinə gətirilib. Hazırda ondan vida mərasimi keçirilir. Vida mərasimindən sonra hərbçimiz Güdəqqobu kənd qəbristanlığında torpağa tapşırılacaq. Qeyd edim ki, mərhum Talih Əliyev 10 ilə yaxın idi ki, müddətdən artıq hərbi xidmət qulluqçusu idi. Azərbaycan ordusunda xidmət edirdi. Evli idi, iki qız övladı var idi. Bir daha xatırladım, sentyabrın 13-ü çətin relyefli dağlıq ərazidə hərbi nəqliyyat vasitəsinin qəzaya uğraması nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçuları Talih Salih oğlu Əliyev, Elgün Elşad oğlu Həsənov və Nihad Kamrəddin oğlu Namazov həlak olublar. Allah rəhmət eləsin, əziz tamaşaçılar. Bu barədə təbii ki, ətraflı məlumatlar gələcək, irəliyən dəqiqələrdə nəzərinizə çatdıracağıq. İndi isə buraxılışımıza qaldığımız yerdən davam edirik. Ermənistan baş naziri Nikol Paşinyanın Rusiya prezidenti Vladimir Putin'dən başqa böyük dövlətlərin liderlərinə dayanmadan zəng etməsi siyasi dairələrin diqqətini çəkib. Birləşmiş Ştatların dövlət katibi, İran və Fransa prezidentləri, Almanya kansleri Gürcüstanın baş naziri ilə telefon danışığı aparan Paşinyanın sadalanan liderləri vasitəçi qismində görməsi, amma nədənsə illərdir vassalı olduğu Rusiyaya indi arxa çevirməsi maraq doğurur. 44 günlük müharibə dövründə yalvarışlarını Putin'e eşitdirmək üçün telefonun dəstəyini əlindən yerə qoymayan Paşinyan bu dəfə Moskvaya zəng etməyə ehtiyac duymayıb. Bu zənglərin məqsədi və səbəbi müəyyən nüanslarla tanış olmayan tərəfdaşlara məsələ ilə bağlı məlumat verməkdir. Dekabrdan bugünə qədər Vladimir Putin'lə dəfələrlə danışmışam. Təəssüf ki, Rusiya prezidenti ilə danışıqlardan sonra vəziyyət dəyişməyib deyə erməni başnazir yaranmış suallara aydınlıq gətirərkən bildirib. Digər yandan, Paşinyanın kollektiv təhlükəsizlik müqabiləsi təşkilatı ilə deyil də məhz NATO ölkəsi olan Birləşmiş Ştatlarla hərbi təlimlər keçirməsi Ermənistanla Rusiya arasındakı gərginliyi biraz da artırıb. Baxaq. То, что Пашинян стал звонить всем и объяснять ситуацию, но только не Путину. Paşinyanın Putin'den başka hamıya zəng eləməsi zəncirvari bir hərəkətdir. Rusiya sülh məramlılarına, Rusiya hərbi bazasına qarşı qalmaqallar, Paşinyanın həyat yoldaşının Ukraynaya səfəri, Ermənistanın Katimeti ilə hərbi təlimlərdən imtina eləyərək, Birləşmiş Ştatlar hərbçiləri ilə təlimlər keçirməsi əbəs yerə deyil. Bu, Rusiyaya qarşı böyük çağırışdır. Dmitri Peskovun Rusiya ilə Ermənistan arasında problemlərin olduğunu və biz bu problemləri diplomatik yolla həll eləyəcəyik deməsi normaldır. Amma bu problemlərin necə həll olunacağını heç kim bilmir. Nəzərə almaq lazımdır ki, Ermənistan tərəfi indi Rusiya ilə münasibətləri tamamilə pozmağa doğru gedir. Ukraynada olduğu kimi eyni mərhələ təkrarlanır. Yəni, Qərb Ermənistanda öz təsiri altına sala biləcəyi şəxsləri tapıb. Ermənistanı bu yola çoxdan hazırlayırdılar və gördüyünüz kimi, Ermənistan artıq öz təhlükəsizlik qarantı olan Rusiyaya xəyanət eləməyə hazırdır. Bunu vurğulamaq lazımdır ki, hər şey Fransanın nəzarəti altında baş verir. Hazırda regionda vəziyyət çox gərgindir. Qərb Cənubi Qafqazda müharibə istəyir. Ona görə də regionun təhlükəsizliyində maraqlı olan ölkələrlə birlikdə sərt qərarlar və addımlar atmaq lazımdır. Bunlarsa dəqiq Amerika Birləşmiş Ştatları və Fransa deyil, Türkiyə, İran, Gürcüstanla danışıqlar aparmaq lazımdır. Bölgədə nələrin və kimin olacağına məhz bu ölkələr qərar verməlidir. То есть вот эти страны должны решать, что будет в регионе. Кто будет в регионе? Но только, естественно, не Соединенные Штаты. Rusiyalı politoloq Sergey Markov isə qeyd edib ki, Ermənistanın bütün səhv addımlarına baxmayaraq, rəsmi Moskva İrəvanla dost münasibətləri qoruyub saxlamaq üçün səy göstərir. Полагаю, что у Никола Пашиняна есть план. Причем этот план, я думаю, он согласовался с Макроном. Düşünürəm ki, Nikol Paşinyanın bir il bundan əvvəl Parisə sonuncu səfəri zamanı Makronla qurduğu planı var. Bu plan ondan ibarətdir ki, Ermənistan Rusiya ilə bütün müttəfiq əlaqələrini qırmalı əvəzində Rusiyanın düşmənləri olan Fransa və Amerika Birləşmiş Ştatları ilə münasibətləri yaxşılaşdırmalıdır. Buna görə də Paşinyan bilərəkdən Rusiyanı təxribata çəkir və Amerika Birləşmiş Ştatları hərbçilərini Ermənistan ərazisində təlimlərə dəvət edir. Paşinyanın davamlı anti-Rusiya bəyanatları da əvvəlcədən planlaşdırılıb. Çətin vəziyyət qarşısında qalanda isə Putindən başqa hər kəsə zəng elədi, çünki o, Vladimir Putinin ona verəcəyi cavabı bilirdi. Rusiya rəhbərliyi ondan Birləşmiş Ştatlar hərbçilərini ölkədən çıxarmasını tələb eləyəcəkdi.
Baş nazir bilməlidir ki, Rusiyanın buna sərt cavabı olacaq. Sergey Markov əlavə edib ki, Rusiya Ermənistanın Qatemtidəki fəaliyyətini dayandırmağa qadirdir. Bu isə o deməkdir ki, ölkənin sərhədləri daxilində hər hansı münaqişə baş versə, təşkilat buna müdaxilə etməyəcək. Belə. Yeri gəlmişkən, Ermənistanın daxilindən də sizə maraqlı bir xəbərimiz var, əziz tamaşaçılar. Deməli, Ermənistan Milli Assambleyasının hakim fraksiyasının bir qrup deputatı var ki, onlar sanki qumar oyunları ilə mübarizə çərçivəsində hər sessiyaya müxtəlif qanunlar çıxarırlar. Lakin, ölkədə qumar oyunlarının sayı artmaqda davam edir. İş o yerə çatıb ki, reklam və qumar ehtimalı insanların evlərinə televizor reklamlarından daxil olur. Belə bir araşdırma yazı ilə Jogovurd qəzeti çıxış eləyib. Nəşr yazır ki, əksər erməni ailələrində qumar oyunları təbliğ olunur. Ən maraqlısı isə odur ki, bu oyunları Nikol Paşinyanın himayəsində olan Vivaro şirkəti təklif edir. Deputat Gevorg Papoyan deyib ki, saytlarda uduşlu oyunların reklamına qadağa qoyulması birbaşa baş nazirin tapşırığıdır. Ancaq reallıqda başqa mənzərə var. Milli Assambleyanın qəbul etdiyi müxtəlif məhdudiyyətlərdən sonra Ermənistanda qumar oyunlarının həcmi azalmayıb, əksinə kəskin şəkildə artıb. Hətta Jogovurd qəzeti əziz tamaşaçılar Ermənistandakı rəqəmləri də açıqlayıb. Ermənistanda mərc oyunlarına xərclənən məbləğ 2021-ci ildə trilyon dramdan çox olub. 22-ci ilin 9 ayında Ermənistanda 5,3 trilyon dram mərc oyunlarına vəsait xərclənib. Bu, tarixi rekord rəqəmdir və inqilabi komandanın qumara qarşı həvəskar mübarizəsinin əsas göstəricisidir. Təbii ki, burada həvəskar mübarizə deyəndə ardasa istehzalı bir yanaşmadan söhbət gedir. Jogovurdun araşdırması ilə çox maraqlıdır ki, Ermənistan daxilində məhz qumar oyunlarının elə baş nazirin özü ilə əlaqəli olduğu və daha çox da yayıldığı və reklam olunduğu ilə bağlı bir araşdırmaydı. İndi buraxılışımıza dünya gündəmi ilə davam edirik, əziz tamaşaçılar. Və dünyada, xüsusən də Rusiya-Ukrayna müharibəsində nələrin baş verdiyindən ətraflı danışacağıq. Sizdən bir də bilirsiniz ki, ötən gün biz danışmışdıq, Şimali Koreya lideri Vladimir Putin ilə görüşmüşdü. Bu görüşün detalları barədə də bugün çoxlu xəbərlərimiz olacaq sizinlə. Rusiya qərb ölkələrinin tətbiq etdiyi sanksiyaları və ixrac nəzarətini dəf eləyib, raket istehsalını müharibədən əvvəlki səviyyələrlə müqayisədə artırıb. Bu barədə New York Times məlumat yayıb əziz tamaşaçılar. Müharibənin əvvəlində Rusiya sanksiyalara görə raket istehsalını kəskin şəkildə azaltmaq məcburiyyətində qalmışdı. Lakin 22-ci ilin sonunda hərbi sənaye istehsalı artmağa başladı. Yüksək enerji qiymətlərindən əldə edilən gəlirlər sayəsində Rusiya mikroelektronika və digər komponentləri qaçaq malçılıq yolu ilə daşıya bildi. Nəticədə hərbi istehsal nəinki bərpa olundu, hətta kəskin artdı, deyə məlumatda qeyd olunur. O da əlavə olunur ki, Rusiya istehsal üçün əsas komponentlərin çatdırılmasını daha asan olan digər ölkələr, məsələn, Ermənistan vasitəsilə əldə edib və ixrac nəzarətindən də bu formada yan keçir. Biz onsuz da bu barədə ətraflı sizinlə danışmışdıq. Ermənistan müəyyən bir vasitələri alır və onları özü Rusiyaya ötürür. Rusiya da bu yolla müəyyən sanksiyalardan yayınırdı. Və Rusiyanın əsasən müxtəlif məqsədlər üçün istifadə olunan kommersiya çiplərinə ehtiyacı var idi. Və tank istehsalının artırılmasına misal gətirsək, müharibədən əvvəl Rusiya ildə 100, indi isə 200 texnika istehsal edir. Bundan əlavə, Rusiya ildə 2 milyon artilleriya mərmisi istehsal etməyə yaxındır. Nəticədə Rusiya hazırda Birləşmiş Ştatlar və Avropadan daha çox sursat istehsal edir. Bu da hazırki vəziyyətdə sanksiyaların fonunda nəzərə alsaq Rusiya üçün böyük bir addımdır. New York Times'ın araşdırması ilə tamaşaçılar olduğu kimi qeyd elədik. Az öncə xatırlatdığım kimi Kim Chen İnlə Vladimir Putin'in görüşündən söhbət açacağıq. Şimali Koreya Vladimir Putin'in bütün qərarlarını dəstəkləyir. Bunu Şimali Koreya lideri Kim Chen İn Rusiya prezidenti Vladimir Putin'lə görüş zamanı deyib. Şimali Koreya lideri ölkəsinin imperializmlə mübarizədə həmişə Moskva ilə birlikdə olacağını, Rusiyanın öz təhlükəsliyini qorumaq üçün müqəddəs mübarizəyə başladığını deyib və Rusiyanı həmişə dəstəklədiyini də bir daha xatırladıb. Əziz tamaşaçılar, təcrübələndirici deyil təbii ki, dünyada İran və Şimali Koreyadan sonra ən çox sanksiyalara məruz qalan ölkələrdən biri də Rusiyadır. Yəni, eyni yerdədirlər hazırda. Rusiya prezidenti Vladimir Putinin Qırımdakı Olivia malikanəsi ilə bağlı isə diqqət çəkən detallar ortaya çıxıb. Bu barədə bir müddət həmin malikanədə çalışan, lakin daha sonra Rusiyanı tərk eləyən
Ekvador'a yerleşen Putin'in keçmiş mühafizəçisi Vitali Brijati TVRN telekanalına müsahibəsində deyib. O, Rusya liderinin şəxsi həyatı ilə bağlı da bir sıra məlumatları bölüşüb. 2014-cü ildə Kırımda Putin'in şəxsi iqamətgahlarından birində işləyən Vitali deyib ki, Rusya lideri öz mühafizəçilərinə belə etibar etmədiyindən onun harda qalacağı ilə bağlı daim yanlış məlumatlar ortaya atılırdı. Məsələn, deyirdilər ki, Putin şəxsi iqamətgahında dincəlir. Hamını onu qorumaq üçün ora səfərbər eləyirdilər. Lakin sonra məlum olurdu ki, Putin burada yoxdur. O, ümumiyyətlə, aidiyyatı olmayan bir yerdə ortaya çıxırdı. Deyə də qeyd ediliblər və o da əlavə olunub ki, beynəlxalq mətbuatda Putinin milyonlarla dollar dəyərində olan şəxsi malikanələri haqqında saysız hesabsız məlumatlar dərc olunsa da, Kırımdakı Olivi iqamətgahı ilə bağlı geniş məlumatlar yoxdur. Araşdırmaçılar, əziz tamaşaçılar və jurnalistlər hesab edirlər ki, Olivia'də digər iqamətgahların əksinə lüks görüntüyə yox, gizliliyə önəm verilib. Ona görə də bu malikanə ilə bağlı mətbuata məlumat sızdırılmayıb. Belə. Yeri gəlmişkən, əziz tamaşaçılar, Rusiya prezidenti Vladimir Putin Şimali Koreya lideri Kim Chen İnin şərəfinə verilən rəsmi şam yeməyi zamanı iki ölkə arasında dostluğun möhkəmləndirilməsi, iki xalqın rifahı və Şimali Koreya liderinin sağlamlığı üçün badə qaldırıb. Rusiya ilə Koreya Xalq Demokratik Respublikası arasında dostluq və əməkdaşlığın daha da möhkəmlənməsi, xalqlarımızın rifahı və firavanlığı, yoldaş sədrin sağlamlığı üçün bir dost təklif etmək istəyirəm deyə Rusiya prezidenti bildirib. Rusiya prezidenti həmçinin deməli iki liderin menyusu barədə də məlumatın olduğu barədə belə bir xəbərlər də var. Deməli bildirilir ki, iki liderin menyusuna əncir və nektarinli ördək salatı, göbələk və kartofla nərə balığı, Kamçatka xərçəngi ilə köftə, sazan balığı şorbası, dəniz iti şorbası, bişmiş tərəvəzli mərmər mal əti və tayqada daxildir. Bax, menyuda da bunlar olub. Yayılan xəbərlər sırasında idi, mən də olduğu kimi oxudum siz üçün. İndi isə buraxılışımıza qaldığımız yerdən davam edirik. Əziz tamaşaçılar, Çindən xəbərimiz var. Deməli, Çində keçmiş Xarici İşlər Nazirindən sonra bu dəfə Müdafiə Nazirindən xəbər yoxdur. Çinin Müdafiə Naziri Li Shangfu 15 gündür ki itkin düşüb. Li sonuncu dəfə avqustun 29-da Pekində keçirilən forumda çıxış etmişdi. Çinli nazir bundan sonra heç bir tədbirə qatılmayıb və ictimaiyyət arasında görünməyib. Məsələ ilə bağlı Pekin administrasiyasından hələlik rəsmi açıqlama verilməyib. 15 gündür xəbər alınmayan nazirliyinin həbsdə ola biləcəyi iddia edilir. Qeyd edeyim ki, Li Shangfu mart ayında müdafiə naziri təyin edilmişdi. Nazir Rusiyadan raket sistemləri aldığına görə Birləşmiş Ştatların sanksiyalar siyahısına daxildir. Bunu da xüsusilə qeyd edeyim. Ancaq 15 gün, yəni çox da böyük bir əslində narahat olmaq üçün çox da böyük bir rəqəm deyil. Bəlkə adam məzuniyyətə çıxıb, yəni 15 gün gedib istirahat edir. İndi dünyanın digər nöqtələrində nələr baş verir? Sürətli və qısa şəkildə dinləyək. Davamında yenidən studiyamıza qayıdacaq. Bu dəfə isə ölkə xəbərlərindən danışacağıq. İraq hakimiyyəti İranla həmsərhəd bölgələrdə yerləşən qrupları tərk silah edib. Bu barədə Ərəb Respublikasının Xarici İşlər Naziri Fuad Hüseyn Tehranda İranlı həmkarı Hüseyn Əmir Abdullahiyan ilə danışıqların yekunlarına dair mətbuat konfransında bildirib. Qeyd edək ki, BMT-nin qaçqınlar üzrə Ali Komissarlığının himayəsi altında fəaliyyət göstərəcək qaçqın düşərgələri yaradılıb. Abdullahiyan da öz növbəsində İranın milli təhlükəsizliyi ciddi qəbul etdiyini deyib. Meksikanın paytaxtı Mexikoda iki yad planetli cəsədin ictimaiyyətə təqdimat mərasimi keçirilib. Təqdimat jurnalist-ufoloq Xaymə Malsanın rəhbərliyi ilə təşkil olunub. Perunun Kusko şəhərində tapıldığı deyilən cəsədlərin üzərində araşdırma aparıldığı və onların yer planetinə aid olmadığı bildirilib. Minilli cəsədlərin mədən qazıntıları zamanı tapıldığı deyilib. Təqdimatda Birləşmiş Ştatlar Hərbi Dəniz Qüvvələrinin keçmiş pilotu Ryan Graves də iştirak edib. NASA astronavtı Frank Rubio kosmosda ən uzun müddət qalan astronavt olub. O, keçən ilin sentyabrında kosmosa çıxanda orbitə yüksələn ilk Amerikalı ünvana sahib olmuşdu. Rubio NASA astronavtı Mark Van de Heyn'in 355 gün 3 saat 45 dəqiqəlik kosmosda qalma müddətini keçib və beləliklə yeni rekord qırıb. Kosmosa səfər edən astronavt bir neçə həftədən sonra yerə qayıdacaq və kosmosda qalma müddətini 371 günə çatdıracaq.
İspanyanın Castellón əyalətində güclü tufan əraziyə böyük ziyan vurub, həyatı iflic edib. Məlumata görə qasırğa bələdiyyə binasının divarlarını eləcə də damını uçurub. Bələdiyyə başçısının sözlərinə görə artıq müvafiq xidmətlərin nümayəndələri fırtınadan dəyən ziyanı qiymətləndiriblər. Əlverişsiz hava şəraiti səbəbindən şəhərdə 100-dən çox ağac, hasarlar və işıq dirəkləri aşıb, pəncərələr sınıb. Liviyanın şimal-şərq bölgələrinə yağan yağış və əmələ gələn daşqınlar nəticəsində ölənlərin sayı 8000-i keçib. Bu barədə ölkənin nümayəndələr palatasının müşaviri məlumat verib. Onun sözlərinə görə hazırda itkin düşənlərin sayı 10000-dən çoxdur. Müşavir əlavə edib ki, minlərlə meyit hələ də şəhərin küçələrində, eləcə də dənizdə qalıb. Salam Bakudasız. Bir daha sabahınız xeyir, gününüz uğurlu olsun. Buraxılışımızda davam edirik. Bu dəfə isə ölkənin ictimai sosial həyatından danışacağıq bir qədər. İndi Bakıda yerləşən İran klinikasının ortoped həkimi Seyif Bargihi Tohid Rahman ölkəyə qaçaqmalçılıq yolu ilə narkotik tərkibli vasitələr və güclü təsir edici dərmanlar gətirdiyinə görə cinayət məsuliyyətinə cəlb edilib. Cinayət işi Bakı Ağır Cinayətlər Məhkəməsində araşdırılıb. Seyif Bargihi Tohid Rahman məhkəmədə verilmiş ittihamlarla özünü təqsirli bilib. O, ifadəsində deyib ki, həmin dərmanları Tehranda olarkən xeyriyyə məqsədi ilə əldə edib. Bakıya gələndə isə onları burada ehtiyacı olan xəstələrə verməyi düşünüb. İranlı ortoped həkimin sözlərinə görə, həmin dərmanlar Parkinson xəstəliyindən əziyyət çəkən bir xəstəyə müsbət təsir etdiyindən buna görə ondan pul da almayıb. Seyif Bargihi Tohid Rahman dərmanları qazanc əldə etmək üçün deyil, sırf xəstələrə yardım üçün gətirdiyini bildirib. Məhkəmənin hökmünə əsasən Seyif Bargihi Tohid Rahman 10000 manat cərimə cəzasına məhkum edilib, cəriməni ödəyən kimi də dərhal ölkəsinə qayıdıb. Onu da qeyd edeyim, təqsirləndirilən həkim Tehran Universitetinin professoru, həmçinin FIFA-nın doping və tibbi işlər üzrə məmurudur. O, eyni zamanda Səhiyyə Xidmətləri Universitetinin nəzdində İmam Xomeyni xəstəxanasında və İran Qırmızı Aypara Cəmiyyətinin Azərbaycandakı nümayəndəliyinin klinikasında həkim kimi də işləyir. Belə əziz tamaşaçılar, indi bu tərkibli dərmanların qeyri-qanuni şəkildə ölkəyə gətirilməsindən söhbət gedir. Bir digər tərəfdən isə bəzən bu cür tərkibli dərmanları adi arıqlamaq üçün və yaxud heç ehtiyac olmayan pasientlərə də təklif olunur. Bu barədə ehtiyatlı olmaqda fayda var. İndi, müasir dövrdə ailə quran gənclərin çoxu. Demək olar ki, məsuliyyətdən boyun qaçıraraq bir övladdan kifayətlənməyə çalışır. Necə deyərlər? Nənə-babalarımızın dövründən fərqli olaraq, müasir zamanda əksər ailələr maksimum 2 uşağa sahib olurlar. Çox nadir halda indi 4 və 5 uşağı olan ailəyə rast gələrik. Bəs, göstəricilərin bu qədər azalmasının səbəbi nədir? Ailələr niyə çox uşaq istəmir? Ekspertlər məsələni fərqli şəkildə şərh edirlər. Baxaq. Daha çox uşağın dünyaya gəlməməsi fikri bəli xanımlarda formalaşıb. Niyə görə? Çünki hər kəs çox insanlar artıq sosiallaşır. Uşaq pulu olsaydı uşaq dünyaya gətirməyi fikirləşərdim ki, yəni çox gətirərdim. Nə var bədən fiquramız itər. O sözdürmü, o həyatdırmı, o yaşayışdırmı? Qadınlar suraqat ana istəyirlər bədənlərinin pozulmaması üçün və yaxud başqa səbəblər üçün ki, mənim buna münasibətim heç də yaxşı deyil. Bunun səbəbi xanımlarımızın səhv informasiya almasıdır. Onlar düşünürlər ki, doğuşdan qaçarlarsa onların bədən quruluşu daha gözəl olar. Amma biz bu gözəlliyin nə qədər vahiməli və ağır olduğunu bilirik. Qadın süd verməzsə, doğuşların sayı az olarsa, bir o qədər süd vəzi xərçəngi və yumurtalıq xərçənginə yaxınlaşarıq. Eləcə də son zamanlar keysəriyyə əməliyyatı çox yayılıb. Bundan sonra yaranan çapıq, bədənin gec bərpası da qadınların növbətə dəfə hamilə qalmağı fikrindən yayındırır. Ölkənin humanitar siyasəti, sosial siyasəti elə olmalıdır ki, ailələrdə 3 uşaq olmağına həm ailələrin öz marağı olsun, həm də bu 3 uşağı keyfiyyətli şəkildə ölkəyə lazım olan vətəndaş kimi yetişdirmək üçün valideynlərin imkanı olsun. Bir çox qadınlar bu dövrdə uşağı tərbiyə etməyə, uşağı böyütməyə, belə bir sosial mühitdə uşaq böyütməyin nə qədər çətin olduğunu düşünərəkdən bir uşaqla kifayətlənən nərdə olur? Ümumiyyətlə, uşağa baxmağın ciddi, nəzarətin ciddi bir məsuliyyəti öz əllərinə götürməmələrindən dolayı qaynaqlanır.
COVID-19 pandemiyası da bu göstericilere təsirsiz ötüşmək. Həmin dövrdə nikahların sayının azalması müşahidə edildi. Bu da uşaqların sayının az olmasından gətirib çıxartdı. Əhalinin sayının azalmasından bir səbəb də sonsuzluq faktorudur. Mütəxəssislər bildirir ki, gənclərə hər doğulan körpənin ailə və cəmiyyət üçün nə qədər önəmli olduğunu izah etmək vacibdir. Ona görə də bu istiqamətdə maarifləndirici və stimullaşdırıcı tədbir görülməsinə böyük ehtiyac var, deyir mütəxəssislər. Amma bir digər tərəfdən çox uşaqlı ailədənsə, yəni bir uşağın daha yaxşı tərbiyə ilə üstünə düşərək yetişdirilməsi daha vacibdir mənim zənnimcə. Çünki təbii indi belə bir korporativ həyat var. Evdə ana da, ata da çöldə hansısa bir şirkətdə işləyir. Yəni evdə uşağın tərbiyəsi ilə böyük ehtimalla baxıcılar məşğul olur. Və bütün bunların fonunda uşaqların təliminə, tərbiyəsinə, bir şəxsiyyət kimi yetişdirilməsinə bir o qədər də vaxt ayrılmaya bilər ana və ata tərəfindən. Cəmiyyətə travmalı, ana atadan biraz uzaq böyümüş, sevgisiz böyümüş, yaxud belə deyim, tərbiyəsinə bir o qədər ciddi məşğul olunmamış uşaqlar yetişdirilməyindənsə elə bir uşaq olsun, amma tərbiyəsinə daha çox fikir verilsin, yəni bir şəxsiyyət kimi cəmiyyətə təqdim olunsun. Mən bunu şəxsin daha üstün tutardım. Sizin də təbii ki, fikirləriniz varsa aşağıya qeyd eləyə bilərsiniz. Bir digər tərəfdən təbii ki, burada maddi məsələlər də var. İndi nəzərə alsaq ki, burada uşaq geyimləri, uşaq qidaları və digər məsələlər. İndi üç uşağın yetişdirilməsi də normal olaraq insanlarda müəyyən bir çətinlik və qorxu yarada bilər. Fikirlərinizi aşağıda yazın, biz isə buraxılışımıza davam edirik. Qlobal iqlim dəyişikliyi məlum məsələdir. Bütün dünyada bu proses gedir və indi yenidən Xəzər dənizinin suyunun şirinləşdirilməsinə ehtiyac yaradıb bu proses. Belə ki, Prezident İlham Əliyevin 2023-cü ilin aprelin 12-sində imzaladığı sərəncamdan paytaxtın və ətraf ərazilərin su təminatının yaxşılaşdırılması üçün dəniz suyunun duzsuzlaşdırılması yolu ilə içməli su istehsalı sahəsində pilot layihənin icrasına başlanılıb. Azərsu Açıq Səhmdar Cəmiyyəti ilə İsrailin Milli Su Operatorunun birlikdə reallaşdırdığı layihə çərçivəsində texniki məsləhət xidmətlərinin göstərilməsi üzrə müqavilə imzalanıb. Ətraf mühit məsələləri üzrə ekspert Rövşən Abbasovun sözlərinə görə, Azərbaycanda dəniz suyunun içməli suya çevrilməsi yeni hadisə deyil, amma bu proses indi daha da genişləndirilir. İzləyək. Hələ 100 il bundan öncə Bakıda işləyən neft işçiləri üçün dəniz suyu şirinləşdirilirdi, həm məişət, həm də içməli su kimi istifadə olunurdu. Hələ 100 il bundan öncə Bakıda işləyən neft işçiləri üçün dəniz suyu şirinləşdirilirdi, həm məişət, həm də içməli su kimi istifadə olunurdu. Bu vaxt idi ki, hələ şollar su kəməri yox idi. Bakıda ayrı-ayrı məhdud şəkildə quyulardan istifadə edirdilər. Lakin şollar su kəməri seçiləndən sonra bu su təminatı bir qədər yaxşılaşdı və bu fəaliyyət unuduldu. Çünki o vaxtki texnologiya bir qədər köhnə texnologiya idi. Suyun buxarlandırılaraq, belə deyək, qovulmasına əsaslanırdı. Su buxarlanırdı, duzdan ayrılırdı və qovularaq yenidən kondensasiya edilirdi və beləliklə də şirin su alınırdı. Hazırda dəniz suyunun şirinləşdirilməsi müasir texnologiyalardan həyata keçirilir. Ekspert bildirir ki, bu xərclər texnologiyaların seçimindən asılı olaraq dəyişir. Okean suyunun 1 kub metrinin duzsuzlaşdırılması 1 manat 50 qəpikdən 2 manata dək başa gəlir. Xəzər dənizinin suyunun duzluluğu isə okeanla müqayisədə xeyli aşağı olduğundan suyun şirinləşdirilməsi xərclənəcək vəsait də az olacaq. Ekoloq Sevil Yüzbaşova isə hesab edir ki, su mənbələri insanların məskunlaşdıqları ərazilərə yaxın olmalıdır. Baxaq. Su problemi Azərbaycanda həmişə mövcud olub. Bu o demək deyil ki, bizim suyumuz yoxdur. Bizim içməli su mənbələrimiz var. Amma biz əsasən bu mənbələrdən düzgün istifadə eləmirik. Bakı həmişə sudan əziyyət çəkib. O olduğu yerdən çalışmaq lazımdır ki, o hardakı insanlar məskunlaşıb, o yerə yaxın ərazidən sulardan istifadə olunsun. Bu üsul isə dünya təcrübəsində də sınaqdan keçirilir. İsraildə istehsalçılara verilən suyun təqribən 60% dəniz suyunun duzsuzlaşdırılması yolu ilə əldə edilir. Bundan əlavə, Qətərdə, Səudiyyə Ərəbistanında, İspaniyanın və Fransanın cənub, Birləşmiş Ştatların qərb hissəsində suya olan tələbat dəniz və okean sularının duzsuzlaşdırılması yolu ilə ödənilir. Davam edirik. Azərbaycanda
At belində bankomatdan pul çıxaran kişi gündəm olub, bu barədə görüntülər sosial şəbəkələrdə paylaşılıb. Görüntülərdə kişinin at belində bankomatdan pul çıxardığı anlar əks olunub. Həmin görüntüləri təqdim edirəm sizə, izləyək. Maraqlıdır. Xanımlar və cənablar, bundan da Salam Bakunu bugünlük yekunlaşdırırıq. Dünya və ölkə gündəmindən ətraflı danışdıq sizinlə. Gün ərzində xəbərlərin davamını və inkişafını Bakun 100-dən almağa davam edəcəksiniz. Gözünüz və diqqətiniz Baku TV-də olsun ki, ən son hadisələrdən hali olasınız. Sağ olun, xəbərlə qalın.